Salam, hər vaxtınız xeyirli olsun. Bugünkü videomuzda Düvən kursunun təşkil etdiyi sınavın sualları ilə tanış olacağıq. Sınav 11-ci sinif və 4-cü qruplara məxsusdur. Gəlin vaxt itirmədən sualların izahlarına keçək. 31 nömrəli sualda iki fərqli maddə verilibdir və bizdə soruşur ki, maddelərdə olan rabitələri uyğun olaraq Eyler-Venn diaqramında qeyd edin. Bu şəkildəki 4 şəkildə uşaqlar. Biri bax, ikinci orbital, yəni PP orbitalın qarışmasından əmələ gələn rabitə pi rabitəsidir. Yerdə qalanlar isə sigma rabitədir. Birinci şəkildə görünüş baxımından P orbitalına oxşarsa da bunlar hibrid orbitallardır. İki hibrid orbitalın qarışmasından sigma rabitə yaranır. Üçüncüdə hibrid orbitalla S orbitalı qarışıb. Dördüncüdə isə hibrid orbitalla P orbitalı qarışıb. İndi gəlin baxaq görək hansılar uyğun gəlir. Birinci nömrədə bu maddələr açıq formada yazaq ki, rahat olsun. Oradakı rabitəni rahat şəkildə görə bilək. Birincidə CH3-xlor, ikinci isə CH. Bunlar ikinci maddəmiz astilen deyə gəlmişəm. Bu isə birinci maddəmiz metil xloriddir. İndi metil xloriddə CH3-xlorda karbon atomu sp3 hibrid vəziyyətindədir. Yerdə qalan hidrogen atomlar S orbitalı hesabına birləşir. Karbona, xlor isə karbona P orbitalı vasitəsilə birləşir. Astilendə isə karbon atomları 3 qat rabitəyə birləşən karbon atomlar sp1 vəziyyətindədir. Hidrogenlər isə S orbitalı vasitəsilə bu karbona birləşir. İndi baxaq. Demək, bu birləşmədə hibrid orbitalı ilə S orbitalı birləşib. Eyni zamanda hibrid orbitalı ilə S orbitalı, daha doğrusu P orbitalı birləşib. Bu birləşmədə isə uşaqlar hibrid orbitalı ilə S orbitalı birləşib. Eyni zamanda karbon-karbon arasında pi rabitə var uşaqlar. Yəni iki dənə P orbitalının birləşməsindən yaranan pi rabitə var. Eyni zamanda iki dənə hibrid orbitalının birləşməsindən sigma rabitə var. Bax, burada 3 qat rabitənin biri sigmadır, yerdə qalan ikisi isə pi rabitədir. İndi baxaq görək hansılar uyğun gəlir. Deməli, hər ikisində hibrid orbitalı S orbitalının birləşməsindən əmələ gələn sigma rabitə var. Onda bu hansı uyğun gələcək? Üçüncü, hər ikisinə uyğun gəlir. Hər ikisinə. Buraya yazaq 3. Buraya yazaq 3. İndi P orbitalı yalnız astilendə var. Buraya 2 uyğun gəlir. Sonra 2 dənə hibrid orbitalın qovuşması bu CH-da var. CH-CH-da. Buna uyğun gəlir. 2, 1, 1, 2. İndi baxıram görürüm ki, C ilə Y uyğun gəlir. C və Y uyğun gəlir. Ortaya 3 düşdü. Deməli, dördüncü, yəni hibrid orbitalı ilə P orbitalının qarışması CH3-xlora aid olur. Düzgün cavabımız C variantıdır. Dördüncü orbitallar, baxın, hibrid orbitalının P orbitalıdır. Bu CH3-xlora aiddir. İndi keçək növbəti sualımıza. Cədvəl qeyd olunub, cədvəldə ərimə və qaynama temperaturları yazılıbdır. Qeyd edək. Ərimə temperaturu 25 dərəcədir. Qaynama temperaturu isə 130 dərəcədir. İndi görək nələr doğrudur. Deməli, temperaturu 50 dərəcə Selsiyadan 150 dərəcə Selsiya qədər qızdırdıqda molekulaların hərəkət sürəti artır. Ümumiyyətlə, temperaturu artanda istənilən maddə üçün onun təşkil edən molekulaların hərəkət sürəti artır. Bu normal, düzdür, uşaqlar, doğrudur. Əgər azalsa, təbii ki, molekulaların hərəkət sürəti azalacaqdır. 20 dərəcədə maye alır. Biz bilirik ki, maddə ərimə temperaturuna qədər, yəni 25-ə qədər bərk, ərimə ilə qaynama aralığında, yəni ərimə ilə 25 ilə 130 dərəcə aralığında maye, qaynamadan yuxarı olduqda isə qaz halında olacaqdır. İndi 20 dərəcə 25-dən aşağı olduğuna görə, yəni bu hissəyə düşdüyünə görə, mənim maddə maye halda yox, bərk halda olmalıdır. Bu səhvdir. 40 dərəcə Selsiyadan 100 dərəcə Selsiya qədər qızdırdıqda aqreqat halını dəyişir. Baxaq, 40 dərəcə ortaya düşür, 100 dərəcə də ortaya düşür. Bax, bura yazaq 40, burada yazaq 100.
ortaya düşür. Yəni burada aqreqat halı dəyişmədi, maye halda olacaqdır. Əgər desək 40-dan 140-a, hə, onda temperatur, onda deməli aqreqat halı dəyişəcəkdir. Mayədən qaza gedəcəkdir. Deməli bu səhvdir. 160-dan 70-ə soyuduqda molekul arası məsafə azalır. Üzr istəyirəm. 160-dan 70-ə soyuduqda. Bax, 160 dərəcə, bax bu hissəyə düşür. 160. 70 dərəcə Selsiyə qədər soyuduqda 70 dərəcə Selsiyə bax bura düşür. Deyək ki, burada 70 dərəcə. Aha. Doğrudan da maddə qaz halından və maye hala keçdiyinə görə molekul arasındakı məsafə də azalmış olacaqdır. Bu da doğrudur. Bizim düzgün cavabımız 1 və 4 olacaqdır. Bizdən də doğruları istəyirdi. Keçək növbəti sualımıza. Deməli, X24 normal halda tək elektronların sayı bərabər verib S16 həyəcanlanmış halda A. Hə, cədvələ uyğun hansı halda kükürt atomu həyəcanlanmış halı doğru göstərilmişdir? X24 biz bilirik ki, bu istisna elementlərdən biridir, yəni uçurum baş verən elementlərdən biridir. Sıra nömrəsi 24 olan elementimiz xromdur. X24'ün qısa elektron formulu 3D5 3D5 4S1 olacaqdır. 4S1. Hə. Bunun tək elektron sayı 6-ya bərabərdir. Deməli, A-nın qiyməti 6 imiş. Bizdə də deyil, həyəcanlanmış halda. Elə 16-nı paylasaq, S16. S16-nın qısa elektron formulu 3S2, 3P4'dür. Normal halıdır. Bizə də həyəcanlanmış halı lazımdır. Elə eləməliyik ki, o birləşmədə, o qısa elektron formulunda daha doğrusu, o qısa elektron formulunda tək elektronların sayı 6-ya bərabər olsun. Bunu həyəcanlandıraq. D-də bir dənə cüt elektronumuz var. Buradakı elektronlardan biri bura keçsə, yazaq 3S2, 3P3, 3D1 olacaqdır. Baxıram ki, burada tək elektronun sayı 4-ə bərabərdir. Məndə isə cavab 6 olmalıdır. Deməli, S-dəki elektronlar da, yəni cüt elektronlardan biri də bura D-yə keçməlidir. O zaman nə baş verəcək? O zaman 3S1, 3P3 və 3D2 olacaqdır. Burada doğrudan da sayanda görürsən ki, tək elektronun sayı 6-ya bərabərdir. Mənim burada uyğun gəlir. Hansı formul baxaq? P3, 3P3, D2, bəli. C variantı uyğun gəlir. Sonra keçək növbəti sualımıza, 34 nömrəli sualımıza. Deməli, X elementi və Y elementi qeyd olunub, S elektronların sayı, P elektronların sayı. Bizə nə deyir? Y elementinin dövrü sistem cədvəlində mövqeyini müəyyən edin. X da 10-a bərabərdir. Gəlin X-i paylayaq. X 10-dur. Yazaq. Deməli, X 10 paylayaq. 1S2, 2S2, 2P 6 olacaqdır. S elektronların sayı ikisi burada, ikisi burada. 4 dənə olacaq. Demək, A-nın qiyməti 4 imiş. P elektronların sayı burada yazıb B çıxı 3.
6 dənə P elektron var. Yəni B çıx 3 bərabərdir 6-ya. B də bərabər olacaq 9-a. B-nin qiymətini tapmış olduq. B 9 imiş. Burada A-nın yerinə 4 qoysaq, 4 üstəgə 2 bərabər olacaq 6. Demək, Y elementində S elektronların sayı 6-ya, P elektronların sayı 9-a bərabərdir. Yazaq. İndi biz bilmirik də deyək sıra nömrəsini istədik. 1S2, 2S2, 2P6, 3S2. Baxıram ki, 2, 4, 6. 6 dənə S elektronu oldu. P'də də 6-sı var. 9 olması üçün 3'ü çarpılır. O da olacaq 3P3 və salam. Bizim elementimizin elektron formulu tamamlandı. İndi dövr sınır mövqeyini tapsaq, sonuncu təbəqədə 5 dənə elektron var. Yəni 5 A qrupuna məxsusdur. Eyni zamanda P elementidir. 3 dənə də incilik təbəqəsi var. 3 dənə incilik təbəqəsi varsa, demək bu 3-cü dövrdür. 5-ci qrup, 5A qrupu, 3-cü dövr. Doğru cavabımız D variantıdır. Hansı elementə aid atom modeli yanlış verilmişdir? Bunu necə müəyyən edə bilərik? Uşaqlar, baxın, burada fikir verin. Mərkəzdə 10 plus 12 plus 3, yəni müsbət 6, müsbət 9, müsbət 13 qeyd olunur. Bu o deməkdir ki, mənim elementimin proton sayı 12-yə, 3-ə, 6-ya bərabərdir. Biz demişdik ki, neytral atomda protonların sayı elektronların sayına bərabərdir. Yəni, neçə dənə proton varsa, o qədər də elektron olacaqdır. İndi gəlin, baxaq görək, hansı yanlış verilmişdir. 12 plus 12 demək 12 dənə elektron olmalıdır. Bunun rahat yolu bir sayıra bilərsiniz. Və yaxud da ki, baxın, görürsünüz, bu elementin 1, 2 və 3 dənə təbəqəsi var. Sonuncu təbəqədə də 2 dənə elektronu var. Bu da 3S2. Yəni 12-yə bərabərdir həqiqətən də. Bir sayanda da hesablasaq görərsiniz ki, 12 dənə elektronu var. Baxaq, müsbət 100, 1, 2, 3. Bu da doğrudur. Bunu çıxdıq, bizə doğrular lazım deyil. 6, 1, 2, 3, 4, 5, 6, 1, 2, 3, 4, 5, 6. Bu da bizə lazım deyil. 9 dənə elektron olmalıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənədir. Bu səhvdir. 9 dənə yazılıb, yəni 9 elektron var, amma ətrafında 8 elektronu var. Bu yanlış. Keçək növbəti sualımıza. Molekulyar quruluşlu maddələr sırası neyədir? Molekulyar quruluşlu oldu ki, yəni bu maddə molekul kristal qəfəsinə əmələ gətirir. Yerdə qalanlar, məsəl üçün, yerdə nə qaldı? Atom, kristal qəfəsi, sonra ion, bir də metal kristal qəfəsinə əmələ gətirən maddələr qeyri-molekulyar. Bunlar qeyri-molekulyar quruluşludur. Baxaq, birinci birləşmədə A-da P2O5 görülür, yod var. Bunlar hamısı molekulyar quruluşludur. Molekul kristal qəfəsinə əmələ gətirir. Məsələn, B-də dəmir var, bu ion kristal qəfəsinə əmələ gətirir, bu qeyri-molekulyardır. C-də məsələn silisium oksidi dəmir var, yəni natrium H2O3 var, metaldır bu. Deməli, bu qeyri-molekulyar quruluşdur. Biri atomdur, biri ion kristal qəfəsinə gətirir, bu qeyri-molekulyar quruluşludur. Məsələn, burada kalium 2SO4 var, bu da ion kristal qəfəsinə gətirir, bu da qeyri-molekulyardır. Yerdə kalium OH var, ion kristal qəfəsinə gətirir, bu da qeyri-molekulyardır. Belə, keçdik 37-yə. Deməli, helium və CH4-ün kütlələri qeyd olunur, yəni bərabər miqdardadır. Qarşılıq CH4-ün həcm payını soruşur. Bunu necə tapar? Deməli, kənarda yazaq, heliumun kütləsi 4-ə, CH4-ün kütləsi isə 16-ya bərabərdir. İndi biz bilmirik də hərəsindən neçə mol götürür. Onun kütlələri bərabərdir. Kütlələri bərabər olması üçün gərək biz bundan 4 mol götürək. Bundan da 1 mol götürək. İndi hər birinin neçə mol götürmüşük bilmirik. Bunu 4x qədər götürək. Bunu da 1x qədər götürək. Toplam yəni 16-16-ya bərabər olacaqdır. Bizdən nəyə soruşur? CH4-ün ümumi həcm payını. Yəni mol payı ilə həcm payını bir-birinə bərabər götürə bilərsiniz. Məsələn, həcmə vursaq, yəni 4 vur 22/4, bunda vursaq 1 vur 22/4, ixtisar eləsə elə 4-ün 1-i olur.
Yəni həcm payı ilə mol payını ikisini də eyni şəkildə istifadə edib tapa bilərsiniz. Molları bərabərsə, deməli həcmlər də bərabərdir. Belə. İndi gəlin bundan istifadə edək. Yəni bu mollardan istifadə edib həcm paylarını tapa bilərsiniz rahatlıqla. Deməli, ümumi həcm payı 5x-dir. 5x 100%-dir. Bizdən nəyi soruşur? CH4-ü soruşur. CH4-ün də həcm payı 1x-dir. 1x də bərabərdir. Deyək ki, A faizi. A faizi. Hə, x-lar x-lar olur. 5 ilə 100-ü x-lar etsək, eləyəcək 20%. Deməli, metanın həcm payı 20-yə bərabərdir. 37 bitdi. Keçək 38-ə. Deməli, tərəzi verib 20 qram x CO3-də 9,6 qram oksigen olarsa, x fərqini hesablamağı bizdən tələb edib, tərəzi tarazlıqdadır. Yəni, kütlələri bərabərdir. 20 qramda 20 qram x CO3-də 9,6 varsa, bəs yaxşı, bunun ümumi kütləsini biz bilmirik də, yazaq M yazaq, ümumi kütləsində 3 dənə oksigen, yəni 48 qram oksigen var. 48 ilə 9,6-nı ixtisar eləsək, eləyəcək 0,2. 20 ilə 0,2 bölsək, M-in qiyməti eləyəcək 100. Yəni, x CO3-ün kütləsi 100-ə bərabərdir. 100-ə bərabərdir. Yazaq, x üstə gəlinsin, karbonun kütləsi 12, üstə gəlinsin 48. Bu da bərabər olacaq 100. 48-in üstə 12 gələndə 60, x da bərabər olacaq 40-a. Demək, x-in kütləsi 40 imiş. Aha, bunu tapdıq. X-in ayırı 40-dır. Bizdən nəyi soruşur? Deməli, y-x fərqini soruşur. Y-in də kütləsini tapaq. Demək, bu 100 qramdırsa, 100 qram uşaqlar. Daha doğrusu, biz 100 qram MR tapmışdıq. Deməli, 20 qramdır. Deməli, bu da 20 qram olacaqdır. Bu da 20 qramdır. Tarazlıqdadır axı. Deməli, 0,2 molunun kütləsi 20 qramdırsa, bəs 1 molunun kütləsi nə qədər olacaq? Burada yazaq, A qram yazaq. Deməli, A da bərabər olacaq 100-ə. Hə, deməli, 1 molunun kütləsi də burada 100 qrammış. Yazaq, Y üstə gəlinsin 48, bərabərdir 100-ə. Y də bərabər olacaq. 100-dən də 48-i çıxsaq, eləyəcək 52. Tamam. Aha, elə Y-in də kütləsini burada tapmış olduq. 52-dən də 100-ü çıxacaq. 52 çıxılsın 100. Daha da üzr istəyirəm. 52-dən 40-a çıxacaq. Çünki bizdən şərtdə y-x fərqini, yəni x-in nisbatın kütləsini y-in nisbatın kütləsindən x-in nisbatın kütləsini çıxacaq. 52-dən 40 çıxacaq, o da eləyəcək 12. Bizim düzgün cavabımız A variantıdır. Keçək növbəti sualımıza 39-a. Oksigenin kütlə payı bərabər olan birləşmələri müəyyən edin. Tamam. Gəlin baxaq. Hesablama aparaq, görək nə verir bizə. Məsələn, burada H2OH-dır. Bunun bu formada yaza bilərik. Deməli, CH2O. Burada oksigenin kütlə payını tapsaq, ümumi kütlə neçə eləyəcək? Gəlin baxaq. Deməli, 12, üstə gəlsin 2, 14. Deməli, 14 üstə 16 gələcək. Bu da eləyəcək 30. Ümumi kütlə 30-dur. Burada oksigenin kütlə payını tapsaq, 16 bölü 30 kimi yazaq. Burası 100, ihtiyac yoxdur. Bölünən rəqəm 1 olduğu kimi saxlayaq. CH3OH ikinci maddəmizdir. İkinci maddəni belə yazaq. CH4O. Bunun da kütləsi 12 bölü 4, 16. 16 eləyəcək ki, 32. Buradan da oksigenin kütlə payını tapsaq, deməli, 16 bölünsün 32 eləyəcəkdir. 1 bölü 2, yəni 50%-ə yaxın bir qiymətdir. Sonra H2OH-ı yazaq. Burada da yazsaq CH2O2. Bunun da ümumi kütləsi deməli 12 bölü 2, 14. 14 üstə 32, 46 eləyəcəkdir. Burada da
deməli 32 böl 46 kimi yazaq. Hələ ki, bu da bölünən rəqəm deyil. Sonra SO2-nin kütləsini tapaq. SO2-nin də kütləsi 32, 64 eləyəcəkdir. Oksigen kütlə payını tapsaq, 32 böl 64 kimi yazsaq, bu da 2-də 1 edir, yəni 50%-dir. Doğrudan da CH4O ilə, yəni ikinci ilə dördüncü də oksigenin kütlə payları bərabər olmuş oldu. Keçək 40-a. Dördüncü cədvəldə göstərilmiş assosiasiyanı əmələ gətirdiyi hansı birləşmənin formulu yanlışdır? Baxaq. A variantı X2Z. X-imiz birinci qrupdur, Z-imiz 6-cı qrupdur. Uşaqlar. Bunu necə yazacağıq? Bu həmişə bu qaydanı uşaqlara deyirəm, yadında saxlayın. Uşaqlar minimumda maksimum, maksimumda isə minimum. Bu nə deməkdir uşaqlar? Maksimumda minimum. Əgər sənin, məsələn, burada 1 ilə 6-cı qrupda, Z-imiz 6-cı qrupdadır. Əgər sənin elementin minimum qrupda yerləşirsə, yəni kiçik qrupda yerləşirsə, o maksimum variantını göstərəcək. Yəni burada X bir variantda olacaq. Z-in isə maksimum, yəni böyük qrupda yerləşirsə, söhbət 2 elementdən gedir. Burada minimum variantı göstərəcək. Yəni 6-cı qrupun da minimum variantı 2-yə bərabərdir. Sonra 5-ci qrupun minimum variantı 3-ə bərabərdir. Sənin formulun X2Z olacaq. Bəli, bu doğrudur. Bizə yanlışı istəyir. Sonra ZL4. Baxırsan, deməli, Z, yox, üzr istəyirəm, YL4. YL4. Görək, baxaq, düz gəlirmi? Y neçənci qrup? 4-cü qrup, maksimum. L neçənci qrup? 7-ci qrup. 4-cü qrupdur, minimumda maksimum göstərəcək. L 7-ci qrupdur, minimum variantı göstərəcəkdir. Yəni, maksimum böyük rəqəm olduğuna görə bu da bir variantda olacaqdır. Əgər yazsaq, formulumuz YL4 olur. Bəli, bu da doğrudur. Bunu da çıxdı. TZ. T 2-ci qrupdur. Minimumda maksimum, yəni 2 variantda olacaq. Z 6-dır. Maksimum variantı yox, minimum variantı göstərəcək. Yəni, maksimumda minimum. Bu da doğrudur. 2-2-yə, yəni 1-1 olacaqdır. TL3. Baxıram. T 2-ci qrupdur. Minimumda maksimum. Yəni, 2 variantda olacaq. L deməli 7-ci qrupdur. Maksimumda minimum. Bunun minimum variantı 1 olacaqdır. Sənin formulun TL2 olmalıdır. Amma burada TL3 yazıb. Deməli, bu yanlışdır. Doğru cavabı tapmış olduq. D variantı. İndi 41 nömrəli suala baxaq. Deməli, X və Y elementlərinə əmələ gələn X-Y2 birləşməsinin kütləsinin Y-in kütləsinə asılı qrafiki verilmişdir. Hansı ifadələr doğrudur? Deyir, X-Y2 birləşməsi elementlərin kütlə nisbəti 2/3 kimidir. Baxıram, görürəm ki, uşaqlar, Y-in kütləsi 16-dır, ümumi kütlə 22-dir. Deməli, X yazaq, X-Y2-də Y-in kütləsi 16-dırsa, X-in kütləsi də 6 olacaqdır. Yəni, 22-dən 16 çıxacaq, bu qiyməti alacaq. Kütlə nisbətini yazsaq, 6-nın 16-ya, ixtisar eləsək, 3-ün 8-ə olacaqdır. Bu səhvdir. Yəni, burada 2-nin 3-ə yazıbdır, bu səhvdir, 3-ün 8-ə olmalıdır, bunu çıxdıq. Bərabər kütlədə götürülmüş X və Y-dən X, Y2 alınıbdır, X-dən artıq qalır. Yazaq, X üstə gəlinsin, Y alınacaqdır X, Y2. Burada 2 ataq. Bərabər kütlədə tutaq ki, bunu da 10 qram götürək, bunu da 10 qram götürək. Rəqəmi özümüzdən yazdıq. X-in kütləsi 6-dır, Y-in kütləsi və 2Y-in kütləsi də 16-dır. Deməli, 10/6 hansı maddədən artıq qaldığını tapmaq üçün verilənləri öz kütlələrinə böləcəyik. 10/6, 10 bölünsün 16. Burada görürəm ki, məxrəci kiçik olan böyük olacaqdır. Yəni, bu X maddəsidir. Hansı böyükdürsə, demək, o maddədən artıq qalacaqdır. Bu doğrudur. İkinci doğrudur. Birləşmədə Y-in kütlə payı X-dan böyükdür. Bəli, Y-in kütləsi X-dan çox olduğuna görə kütlə payı da çox olacaqdır. 3 də doğrudur. B variantı. Keçdik 42-ci suala.
Yuxarıdan aşağı hansı xüsusiyyətlər artır, azalır? Qrup üzrə nəzərdə tutulur. Uşaqlar, yadınızda qalsın. R, yəni reduksiya edici və radius yuxarıdan aşağı artacaqdır. 1, 4 istiqamətində. İkinciyə uyğun gəlir. 1, 4, yerdə qalan xüsusiyyətlər azalacaqdır. A variantı. Deməli, X bərk haldadır, suda həll olur. Burada nə deyir? Doğru olan ifadələr. X su qarşı incisidir. Bəli. Məsələn, şəkərlə su qarışıqdır. Bərk haldadır, suda həll olur və incisidir. Y su müxtəlifdir. Y suda həll olursa, müxtəlif yox, incisi olmalı. Bu səhvdir. Z su. Süzmək üsulu ilə Z-i ayırmaq olar. Z suda həll olursa, onu biz süzməklə ayıra bilmərik. Yəni süzmə üsulu bərk maddələri, yəni suda həll olmayan bərk maddələri ayırmaq üçün istifadə olunur. Bu səhvdir. Dördüncü sual. Deyir ki, distillə üsulu X-i ayırmaq olar. X-imiz deməli, distillə üsulu X-i ayırmaq olar. Z süzmə, üzr istəyirəm uşaqlar. Səhv yerə baxmışam. Burada deyir Z su qarşı süzmə üsulu. Z-imiz bərkli suda həll olmur. Mən yanlışlıqla başqasına baxdım, üzrlü sayın. Bax, burada deyir ki, Z su. Z bərk maddə suda həll olmur. Məsələn, qumun suda qarışığı. Suda həll olmur. Onu süzməklə ayıra bilərik. Bəli, bu doğrudur. İndi X su qarşı distillə üsulu. X bərk haldadır. Bərk halda olan, məsələn, şəkər tuzu suda məhv olunur. Distillə ilə yox, biz buxarlandırma və kristallaşdırma ilə ayıra bilərik. Bu da səhvdir. Düzgün cavabımız 1 və 3 olacaqdır. Burada Z-i çaşqınlıq yarandı məndə. Başqa maddə ilə qarşılayıram, üzrlü sayın. Keçək növbəti sualımıza. 44-də. Hansı halda X və Y-in oxşaşma dərəcəsi doğru verilmişdir? İndi gəlin oxşaşma dərəcələrini tapaq. Biz bilirik ki, iyonlarda oxşaşma dərəcəsini tapmaq üçün hər hansı bir elementi onların oxşaşma dərəcələrini toplayıb iyonun yükünə bərabər edəcəyik. O7 mənfi. Deməli, hidrogenin oxşaşma dərəcəsi müsbət 1, X-i bilmirəm, elə X yazaq. Oksigendə mənfi 2-yə bərabərdir. Deməli, 1 üstə gəlinsin 2X çıxılsın 14 bərabər olacaq mənfi 1-ə. İyonun yükü mənfidir. Deməli, 2X bərabər olacaqdır. 1-dən 14, 13 eləyəcək. Mənfi 13 bir tərəfə gedib müsbətləşəcək. 12. X də bərabər olacaq 6-ya. Demək, X-in qiyməti müsbət 6 imiş. Tapdıq. İndi HYO4-ü tapaq. HYO4. 2 mənfi. H-ımız müsbət 1-dir. Y-i bilmirik. Belə Y yazaq. Oksigenin mənfi 2-dir. 1 üstə gəlinsin Y. 2-ni 4-ə vuracaq 8. Bərabərdir mənfi 2-yə. 1-dən 8 7 edir. Sağ tərəfə keçsək 7 çıx 2 müsbət 5 olacaqdır. Deməli 6 və 5. Düzgün cavabımız D variantıdır. Hansı elektron formulu yanlışdır? Deməli bu doğrudur. Bunu çıxırıq. NS1 bu doğrudur. Aha, bu səhvdir. Niyə? Çünki birinci növbədə S dolandan sonra P-yə keçmədi. Amma burada dolmuşdur. Bu yanlış cavabdır. Bizim axtardığımız cavabdır. 46-cı suala baxaq. Deməli, hansı halda qaz qarşı hidrogen sıxlığı 20-yə bərabər olar? Hansı halda? Deməli, əgər qaz qarışığının hidrogen sıxlığı 20-yə bərabərsə, D hidrogen, bizim belə bir düsturumuz vardı. D hidrogen bərabərdir M bölünsün 2-yə. Bərabərdir 20-yə. Deməli, qaz qarışığından söhbət gedirsə, həmin qaz qarışığının hidrogen sıxlığı 20-yə bərabərsə, deməli, o qaz qarışığının M ortası 40-a bərabərdir. İndi gəlin, baxaq görək, necə olacaqdır. Bir hesablama edək. Deməli, A mol CO2, bir də B mol oksigen. Kütləsi 44 A-dır. Bunun da kütləsi 32 B-dir. M ortanı tapaq. M orta bərabərdir. Deməli, məxəsdə A plus B. Surətdə də, yəni M1 V1, daha doğrusu M1 M1, M2 M2, yəni 44 A üstə gəlinsin 32 B.
bərabər eləyəcəyik 40-a. Deməli, 44A üstəgəl 32B bərabərdir 40A üstəgəl 40B-yə. A-ları bir tərəfə keçirsək, 44-dən 40-ı çıxacaq, eləyəcək 4A bərabərdir. 40-dan da 32 çıxsaq, eləyəcəkdir, deməli, 8B-yə. A da bərabərdir 2B-yə. Deməli, uşaqlar, A-nın qiyməti B-nin qiymətindən 2 dəfə kiçik. Daha doğrusu, belə yazaq da, A böl B, bu formada yazaq. 1 bölü, deməli, 2 bölünsün 1-ə. Nisbət bax bu formada olmalıdır. A-nın B-yə nisbəti 2-nin 1-ə nisbəti şəklində olmalıdır. Yəni, A-nın qiyməti B-nin qiymətindən 2 dəfə çoxdur. B-nin qiymətindən 2 dəfə çoxdur. Baxıram. A, 2, 1, 200, bəli, A variantı uyğun gəlir. İstəsəniz bunu yoxlaya da bilərsiniz. Məsəl üçün, bura A-ya 2 versə, eləyəcək 88. B-yə də 1 versə, eləyəcək 32. Ortanı tapaq. Deməli, buna A-ya 2 vermişdik. B-yə də 1, məxrəc 3 olacaq. 2 üstə gəlir, 1, 3. Sürətlə yazsaq, 88 üstə gəlinsin 32. Toplam eləyəcək, 0, 1 yadda, 11, 120. 120 ilə 3-ə bölsək 40 eləyir. Bəli, ödəyir. A variantı doğrudur. 123-ə böldük, elədi 40. Yəni, bizə də M-ortası 40 olan qiymət lazım idi. Keçdik 47-yə. Kimyəvi rabitə əmələ gəlməsi sərf olunan hibrid elektron obyektlərin sayı. Rabitə əmələ gəlməsi sərf olunan. Deməli, CH4-də quruluşunu yazsaq, CH4-də hibridləşmə sp3-dür. H, bura H və H. sp3-dür. sp3 o deməkdir, yəni bunun 4 dənə hibrid orbitalı var. Və burada da 4-ü də rabitə yaranmada iştirak edir. Ona görə də, deməli, Z-ə 1 uyğun gəldi. Z-ə 1 uyğun gəldi. İndi gəl baxaq digər birləşməyə. Məsəl üçün H2-ya. H2-nın quruluşunu yazsaq, burada da oksigen atomu sp3-dür. 4 dənə hibrid orbital olsa da, 4-ü də iştirak edəmir rabitə yaranmada. Yalnız ikisi iştirak edir. Bu da olacaq X-a uyğun gəldi. İkinci. X-a uyğun gəldi. İkinci. Deməli, bizim düzgün yalnız B variantı olacaq. Gəlin baxaq, üçüncü də NH3-də. NH3-ün quruluşunu açsaq, görərik ki, rabitə yaranmada, yəni bu azot da sp3-dür. 4 dənə hibrid orbitalı var. 4-ü də iştirak edəmir. Yalnız 3-ü rabitə yaranmada iştirak edir. Keçdik növbəti sualımıza. Hansı variant doğru deyil? Elementin kimyəvi işarəsi H. Əməl gətirib H2, bu doğrudur. Xlor 3, xlor 2, bu da doğrudur. Azot 2, bu da doğrudur. Neon 2 olmur. Çünki helium, neon, argon, krypton qazlardır. Nəcib qazlarda hamısı bir atomludur. Yəni 2 atomlu olmur. Sonra keçdik növbəti sualımıza. 9 nömrəli sualımıza. İzotopları deyil, yəni izotop nədir? Yəni protonların sayı eyni olan. Bizdə kütlə ilə neytron qeyd olunub. Demək, tapmaq üçün mütləq protonu tapmaq üçün kütlədən neytronu çıxaracağıq. 3A+1-dən A+1 çıxanda, deməli, 1-lər getsə, qalacaq 2A. Sonra 2A-dan A-nı çıxsaq, qalacaq A. 2A+1-dən A-nı çıxsaq, qalacaq A+1. 2A+1-dən A+1-i çıxsaq, qalacaqdır, deməli, A. Buradan belə görürəm ki, eyni olanlar Y-lə K-dır. Y və K, Y variantı uyğun gəlir. Əsid maddə deyil, yəni bir elementdən ibarət olmasının mürəkkəb maddə olsun. Məsələn, O3, əsiddir, fosfor, əsid, brom.
brom 2, fosfor B4 şəklində yaza bilərik. Xlor C2, karbon qazı isə CO2-dir. 2 fərqli qeyri-metaldan ibarətdir. Deməli, bu mürəkkəb maddədir, bəsit maddə deyil. Gəldik. X-imiz deməli, həm 1, həm yalnız bir variantda olur. Y-imiz həm 1, həm 2 olur. Y-isə yalnız 2 olmalıdır. Baxıram, X-imiz 1 uyğun gəlir. Mis həm 1, həm 2 olur. Doğrudur. Alüminyum isə 3 variantlidir. Bu səhvdir. Kalsium 1 variantli. Oksigen 1 variantli olmur. 2 və 3 olur. Kuprum 1, 2 olur. Dəyişkəndir. Bu da dəyişkəndir. Məsələn, Y-də kalium 1 variantlidir. Kuprum həm 1, həm 2 olur. Sink isə yalnız 2 olur. Bu doğrudur. 52. Aha, 4 müsbətdən 2 mənfiyə gedir. Deməli, bu elektron qəbul edir. Elektron qəbul edəndə radius artır. Neytron sayı, proton sayı, kütləsi dəyişməyəcək. İyonun yükü isə azalacaqdır. 2, 3, 1. 2, 3, 1. D variantı uyğundur. 53. Deməli, kütlələri qeyd olunur. Bərabər kütlədədir. Mol sayları isə A 4A'dır. Bir digərindən 4 dəfə çoxdur. Gəlin baxaq. Deməli, yazaq. Ferium X H2X. Bunun H2X. Bunun mol sayı A'dır. Bunun üçün də 4A'dır. Deməli, yazaq. 56 üstə gəlsin X vur A'ya. Bu da yazaq. 2 üstə gəlsin X vur 4A'ya. Bunları bir-birinə bərabər edək. Çünki qeyb kütlələri bərabərdir. 56 üstə gəl X burada sərbəli şəkildə yazaq. Bizim üçün də rahat olsun. Deməli, 56 üstə gəlsin X A vurulsun. Bərabərdir 4A vurulsun. 2 plus X A. A'lar onsuz da getdi. 56 üstə gəlsin X bərabərdir. 8 üstə gəlsin 4X-a. 56-dan 8 çıxanda eləyəcək 4, 8 bərabərdir 3X-a. X-imiz də bərabər olacaqdır 16-ya. X-in qiymətini tapdıq. Bizdən nəyə soruşur? X-in nisbi atom kütləsini soruşur. Cavabı da tapmış olduq 16. Deməli, hansı qazların 11,2 litrində bu qədər atom var? Əgər 11,2 litrində 9,3 vurulsun 10 üstü 23 atom varsa, demək 22,4-də nə qədər olacaq? Gəlin, baxaq. Bundan bu ixtisar eləsək, 2 qalacaq. 2-ni də 9-dan %3-ə vursaq, bu da eləcək 18-dən %6 vurulsun 10 üstü 23. Bu uşaqlar 3 daha doğrusu 3 Na sayda deməkdir. Yəni mənim birləşməmdə 3 dənə atom olmalıdır. 3 mol atom olmalıdır. Gəl baxaq. O 3 düzdür, ödəyir. C2H4-də 6-dır, ödəmir. NO2-də 3 dənədir, bəli, ödəyir. CH4-də 5 dənədir, ödəmir. N2O-da 3 dənədir, ödəyir. C2H4-də 4 dənədir, bu ödəmir. Demək, 1, 3, 5 uyğun gəldi. Keçdik 55-ə. Polymer kovalent rabitələrin sayı. Çox sadə bir sualdır. HOH. Obisi isə NH3. H və H. Demək, burada X-in sayı 2 olacaq, 2 dənədir, burada isə 3-dür. Toplam 5 eləyəcəkdir. Cəmi 5-ə bərabərdir. 2 üstə gəl 3 bərabərdir 5-ə. Deməli, 56 nömrəli sualda qaz qarışığı qeyd olunubdur. Azotdan və C3H6-dan ibarətdir. Bu propen qazıdır. Deməli,
Qarışıq azotun kütlə payı veribdir. Bizə nəyə soruşur? Qarışığın orta molekül kütləsini tapmağı tələb edir. İndi hər birindən nə qədər götürübdür biz bilmirik. Yəni neçə mol azot var, neçə mol deməli C3H6 olduğunu biz bilmirik. Bunu necə yazarıq? Yazaq. Azot, A mol deyək ki, azot qazı verilibdir. B molda C3H6 qeyd olunubdur. Deməli, azotun kütləsi 28-dir, bu 28A olacaq. C3H6-nın kütləsi 36/6 42 eləyəcəkdir, bu da 42B'dir. Kütlə payı, azotun kütlə payı 40%-dirsə, deməli, digərin kütlə payı 60% olacaqdır. İndi biz buradan bu tənasübdən istifadə edib A ilə B-ni rahat şəkildə tapa bilərik. Necə? Deməli, bu sıfırları ixtisar edərək 4 ilə 28-i ixtisar edək. Qalacaq 7A. Deməli, 7 ilə də 42 isə 6B qalacaq. 6'lar da ixtisar olunur. Deməli, A B-yə bərabərdir. Bu onu göstərir ki, hər birindən bərabər mol miqdarda götürüblər. Deyək ki, A mol azot götürüblər. A molda azot, A molda C3H6 götürülübdür. İndi deməli, bunları yazsaq, bu eləyəcək 28A, bu da eləyəcək 42A. Orta molekül kütləni tapmaq üçün orta molekül kütləni məxrəcdə molları toplayacağıq. A plus A. Sürətdə də yazacağıq bunların kütlələrini. Yəni M1, M1, yəni M2, M2. Qısaca olaraq yazaq, vaxt itirmədən 28A kütlə gəlinsin 42A-ya. Bu da eləyəcək A-lar deməli 2A, bu da eləyəcək deməli 70A. A-lar onsuz ixtisar olunur, 70-i də 2-yə bölsək eləyəcəkdir 35. Bizə nəyi soruşur? Uyğunluğu soruşur. Normal halda tək elektron yoxdur. Gəlin baxaq. Perium 26. Perium 26. Deməli, qısa elektron formulu 3D6, 4S2 olacaqdır. Argon 18. Argon 18. Bunda qısa elektron formulu yazsaq, 3S2, 3P6 olacaqdır. Normal tək elektron yoxdur. Məsələn, B-də tək elektronlar var. Ümumiyyətlə, arqonda yoxdur. Hamısı cütləşibdir. Deməli, bu ikinciyə uyğun gələcək. D elementidir, dəmirə aiddir. Kiçik dövr elementidir. Biz demişdik ki, birinci, ikinci, üçüncü dövr kiçikdir. Arqon da üçüncü dövrdə olduğuna görə, bəli, kiçik dövr elementidir. S elementidir. Heç birinə aid deyil, çünki dəmir D elementi, argon P elementidir, bu səhvdir. Atomda 30 neytron var, deməli 56 çıx 26, 30 edir, bəli, bu doğrudur. O birisində 40 çıx 18, deməli 22 edir, bu ödənir. Düzgün cavabımız bu olacaqdır. İndi isə keçək situasiya suallarımıza. Sonuncu olaraq situasiya suallarına baxaq. Deməli, içərisində kupr mesodot vur 5H2O və natrium 2CO3 vur NH2O kristal hidrat olan 2 müxtəlif kimyəvi stəkanın közəldilməsi zamanı bərk nümunənin kütləsinin zamandan asılı qrafiki verilmişdir. Közəldildikdə suyun ayrılmasına görə hər bir maddənin kütləsi prosesi sonunda x qram azaldı. Stəkanlarda yalnız kupr mesodot və natrium 2CO3 qaldı. İndi bizə hansı suallar təqdim olunub? Stəkanlarda qalan maddələrin kristal qəfəslərinin tipini yazın. Deməli, stəkanda qalan maddələr kupr mesodot və natrium 2CO3-dür. Bunlar duz uşaqlar. Duzların da kristal qəfəsinin tipi iondur. İon kristal qəfəsinə malikdir. Deməli, 58-də yazacağıq ion. Sonra 59-da nə deyir? Uyğun hesab olan aparat A və B-ni hesablayın. Yəni A və B buradakı qrafikdəki qiymətləri nəzərdə tutur. Gəlin hesablayaq. Deməli, kupr SO4-dən 5H2O yazaq. Kupr SO4 vur 5H2O
parçalanır. Kuprum SO4 üstəyənsin 5H2O. Sonra natrium 2 CO3'ü parçalayaq. Natrium 2 CO3 vurulsun. N sayda su parçalanacaq. Natrium 2 CO3 üstəyənsin N sayda H2O. Deməli, birinci kuprum SO4'ə aiddir. 125 qram götürüblər. 125 qram. Və A qram qalıbdır. Bu kuprum SO4'ün kütləsi. Bizdə də deyir ki, suyun ayrılmasına görə hər bir maddənin kütləsi prosesində x qram azaldı. Bu x qram azalmağına səbəb ayrılan suyun miqdarıdır. Yəni ümumi kütlənin azalmasına səbəb ayrılan suyun miqdarıdır. Burada da yazaq, neçədir? 71,5 71,5 deməli, B qram qalıbdır. B qram natrium 2 CO3'dür. X qram azaldı. Bu da suyun miqdarıdır. Yuxarıdakı da kuprum SO4'ün kütləsi qeyd olunub. Bir dəqiqə baxaq. Burada hər birini tək-tək qeyd olunubdur. Və birbaşa yazaq. Kuprum SO4'ün kütləsi 160'dır. Deməli, H2O-nun kütləsi 18, 5'ə vuranda 97, toplam 250 eləyir. Burada yazaq 160, burada yazaq 90. Bu asılıqdan istifadə edib həm A-nı, buradan həm də X-i tapa bilərik. A-nın qiymətini tapsaq, deməli, sıfırlar ixtisar olunacaqdır. 25 ilə 125 ixtisar olsa qalacaq 5. Deməli, 16-nı 5'ə vursaq, eləyəcək A 80'dır. A-nın qiymətini tapdıq. X-in də qiymətini buradan tapa bilərik. Yəni, nə qədər su ayrıldığını hesablasaq. Demək, A 80-dırsa, 80 ilə 160 ixtisar eləsə qalacaq 2. 92-yə bölsək, eləyəcək 45. X-in qiymətini də tapmış olduq. Burada aldığımız 45'i gətirib yerinə qoyaq. Çünki eyni miqdarda, yəni x qram azaltı hər ikisində 45. 18 deməli, 18'in natrium 2 CO3'ün öz kütləsi də 106'dır. Bunda öz kütləsi 106 üstəyənsin 18 N olacaqdır. 18 N. Deməli, biz bu asılıqlardan istifadə edib həm B-ni, həm də N-i tapa bilərik. 106 plus 18 N-ə 18 N su alınırsa, 71,5'ə də 45 qram su alınacaqdır. Buradan hesablamadan N-i tapsaq, N-in qiyməti eləyəcəkdir, deməli, 45 ilə 71,5'ə 5'ə ixtisar edək, eləyəcək 9. 71,5'i də 5'ə bölsək, bu eləyəcək 14,3. 9 ilə 18'i ixtisar edəsə 2'yə qalacaq. 2'ni də vursa 14,3'ə 28,6 N bərabərdir. Burada 9 qalmışdır. Deməli, 9'u da vuracaq 106'ya 954. 954 üstəyənsin. Sonra 9 vurulsun 18 eləyəcəkdir 162 N-ə. Deməli, 162 N-ə. Burada görək nəsə səhv eləməmişik ki. 9, 18, 162 N. Deməli. Burada çox üzrlü sayın. Burada biz hesablamada onsuz da 9 ilə 18'i ixtisar eləmişdik. Bunu təzədən yazım. Təzədən qeyd edeyim. Daha rahat olsun. Hesablamada cüzi bir səhvə yol verdik. Deməli, bunun öz kütləsi 71,5 idi.
bu 18'in, burada da x-i 45 tapmışdıq. Yuxarıdakından əsasən. Deməli, biz 45 ilə 71,5-i 5-ə hesablayacaq 9. Bu da elədi 14,3. 9 ilə 18 hesab olunub 2 n qalıbdır. 106 üstə yarısı 18 n bərabərdir 28,6-ya. Bu tərəfə keçirsək n-ləri eləyəcəkdir. Deməli 10,6 n bərabərdir 106-ya. N-in də qiyməti eləyəcəkdir 10-a. Deməli n-in qiyməti 10 imiş. N-in qiyməti 10 imiş, bunu tapdıq. İndi isə buradakı qiymətdə B-nin qiymətini tapaq. N-in qiymətini tapdıq. B-nin qiymətini tapaq. Deməli 45 tapmışdıq yuxarıda. N-in qiyməti 10 isə 10 vurulsun 18 yazacağıq. Sonra bunları başlayaq hesablamağa. 45 vurulsun 106. 45 vurulsun 106. Böləcəyik 180. Bu da eləyəcək 26,5. 26,5. Məsələn, B-nin qiymətini də tapmış olduq. Abi, B-nin qiymətini tapıb, burada yerinə yazacağıq. 60-cı sualda görünür ki, geosis NH kristalizasiya tam çözülməsi zamanı ayrılan suyun kütləsini hesablayın. Biz burada N-in qiymətini 10 tapmışdıq. Yerinə yazaq, hesablamamızı edək. Natrium 2 CO3 vurulsun 10 H2O parçalananda alınır natrium 2 CO3 natrium 2 CO3 üstə gəlinsin 10 molekul su. Deməli 2 molundan ayrılan suyun kütləsini biz bilmirik. X qram ayrılacaqdır. 1 mola da 10 vurulsun 18 qram ayrılacaqdır. X-in də qiyməti olacaq 20-nin 18-i vurulsa 360 qram. Belə. Bugünlük bu qədər. İnşallah sizlər üçün faydalı olar. Hər hansı bir sualla bağlı çətininiz olsa, profildəki nömrə ilə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.